Hər vaxtınız xeyir olsun, hörmətli dostlar. Yalnız əhməkkeş insanların tribunası olan Agrobiznes televiziyası Respublikamızın şimal bölgəsindədir. Biz Xaçmaz rayonu Xudat şəhərindəyik və Xudat şəhərində bir hələb keçisi saxlayan kiçik bir fermadayıq, Samirin fermasındayıq. Yeni qurulmuş bir fermadır və burada bizi əsas maraqlandıran odur ki, Respublikamızda son illər intensiv metoduna keçiciliyə maraq artır, keçi saxlamaya, xüsusən hələb cinsinə maraq artır. Amma bu hələb cinsi necə saxlanmalıdır, bu cür qurulan ferma nəyə görə vacibdir? Ətrafımıza toplanan dostlarımız uzun illərdir keçi saxlama işinə məşğuldurlar, müəyyən bir səviyyədə təcrübələrə malikdirlər və onların təcrübələrinin əsasında biz bu fermanı, bu tövləni sizin üçün izah eləmək istəyirik. Nəyə görə burada izqara pol düzəlib, divarlar ağarlıb, yem qablar necə düzəlib, suvarma sistemi necə olur burada heyvanların, dostlarımızın təcrübələrini sizə çatdırmaq istəyirik. Və birinci şübhəsiz ki, bu tövlənin sahibi Samir. Samir, hələb keçiləri deyəsən narahatdırlar. Bunların xarakteri belədir, eləmi? Narahat deyirlər əslində, sadəcə yer məhdudlaşdığına görə qabağa keçmək istəyirlər. Həm də təzə keçiləri gətirmişik. Onlar uyğunlaşmadıqlarına görə sürüdən ayrılmaq istəyirlər, təkliqə çəkilirlər ona görə. Əsas Sanin Alpin cinsindən fərqlənir, biraz hərəkətli, temperamentli görüntü verir. Mən əslində Sanin hələb saxlamamışam, yəni həmkarlar saxlayıblar, onlar daha yaxşı bilirlər. Sadəcə mehriban heyvanlardılar. Belə yəni insana daha çox yəni yaxınlaşan, daha çox insanla ünsiyyətdə olmağı sevən heyvanlardılar. Bəzən təsərrüfatın içində olmayanda belə yəni səsləyirlər insanı, çağırırlar, məliyirlər. Bu deyə çıxaq burdan başlayacaqlar mələməyə hamısı. İnsanı görmək istəyirlər, insanla ünsiyyətdə daha çox olmaq istəyirlər. Sizin hiss olunur da, nəsə istəyir heyvan. Ha, sanki insan istəyir yanında olsun, darıxır sanki heyvanına görə. Xeyirli olsun, bərəkətli olsun, içi heyvanla doğsun, yeni ferma qurmuşsan, ilk günlərində gəlmişik. Bu fermanı bizə bir anlat, keçi saxlayan bizim izləyicilərimiz anlat. Nə qurmuşsan, hansı sistem qurmuşsan, nəyə görə qurmuşsan? Əslində, yeni deyil, 3 ildə artıq biz keçi saxlayırıq. Sadəcə, ilk öncə başlamışıq, təcrübəsiz başlamışdıq. Yəni, yer adi pol idi, keçilər nəmişlikdən qorxduqlarına görə izqara pol elədik, yəni belə aralı pol elədik. Yəni bu heyvanların həm təmiz qalması üçün, həm axtarının yəni nəm olmaması üçün çox yaxşıdır. Həm də yığışdırmaq çox rahat olur. Belə də yəni yem qablarını yeni qurmuşuq hamısın. Hamısı yerdən neçə santı hündürdür? Yerdən 50 santı hündürdür. Bu ana keçilərin yem yeməsi üçündür. Bala keçilər buradan çox da rahat yem yeyə bilmirlər. Bala keçilər üçün başqa otaqlarımız var. Sadəcə hal-hazırda hazır olmadığı üçün hamısı burdadırlar. Vaxt keçdikcə nə istəyir? Baxı, keçi nəyi ifadə eləmək? Sadəcə oynamaq istəyir başqa heç nə, ha. O təkədir? Təkədir, bəli. Bura təkə üçün ayrılmış hissədir. Əslində təkə üçün deyil, bura doğan heyvanlar üçün və yaxud biraz zəif olan heyvanlar üçün saxlamışıq buranı. Təkələrin otağı başqadır. Sadəcə hazır olmadığı üçün hamısı hələ ki burada qalır. Bir müddətdən sonra hərəsi öz yerinə köçəcək. Bura doğan keçilər üçün, çünki keçilər bunun üstündə doğanda biraz çətinlik çəkirlər, balanın ayağı düşə bilər aşağı. Belə problemlər ola bilər, ona görə bura saman saxlamışıq bir balaca yerdə, 12 kvadrat yerdir. Burada keçilərimiz doğan vaxtı o qapı açılır oradan, açılır və keçilər bura keçib rahat, sakit doğurlar. İzqarada ara məsafəsi 2 santıdır. Digər keçilərdə biraz az olur, 1,6-2 santı olur. Hələblərin ayağı yekə olduğu üçün biraz 2 santı yarım eləmişik bunları. Bizim söhbətimizdə Bakının Şağan kəndindən məşhur keçi saxlayan Şamxal qardaşımız da iştirak edir. Şamxal, xoş gördük səni. Bugün çox sevindirici aldı. Dostlarla bir yerdə gəlmişik Samir qardaşımızın tövləsinə. Çox gözəl, çox gözəl. Heyvan rifahı deyilən bir şey var. Burada nəzərə alınıb. Heyvanların həm təmizliyi, havalanması, yem qabları. Yem qablarına heyvanların rahat, ayrı-ayrı istifadə etməsi, basırıq yaratmaması üçün çox gözəl bir tövlə yaradıb qardaşımız. Xeyirli, uğurlu olsun, içi dolu olsun. Döşəməni, izqara sistemi necə qiymətdə? Səndə var belə bir şey? İzqara sistemi, bəli, var. Təxminən 3 ildir məndə də izqara sistemi var. Təsərrüfatçıların arasında çox sürətlə yayılır bu sistem. Niyə? Çünki hər tərəfli heyvan sağlığı üçün, işçiliyi baxımından, tövlənin havalanması baxımından, hər barədə deyərdik ki, izqara sistemi çox özünü yaxşı tərəfdən göstərir. Bunun da nəticəsidir ki, artıq təsərrüfatçıların arasında yayılıb. Demək olar ki, keçi təsərrüfatçı, cins keçi təsərrüfatçılarının əksəriyyəti artıq bu sistemi keçir. Yavaş-yavaş, yəni
keçi saxlamanın yanaşı, fermanın qurulması, ferm haqqını almaq. Olmazsa olmazına çevrilib izqara pol. Cins keçi saxlayanlar mütləq şəkildə izqara pola keçməlidirlər. Belə deyək. Bəs Şamxalı, sənə təcrübən Samirdən daha çoxdur da, mən bilən. Çatışmayan tərəfinə görürsən burada. Samir hansı səhvlərə yol verib, nəyi düzəltsə daha yaxşı olar? Kiçik detallar, kiçik detallar var burada. Məsəl üçün, çox yaxşı olardı, o da Samirin özünə görə. Yem qabları axurun elə tövlənin elə bir hissəsində yerləşirdi ki, heyvanların arasında girilmədən onları yemləmək mümkün olaydı. Bu da bir qədər tövlənin həcmi ilə də əlaqəli bir şeydir. Kiçik məsələlərdir. Ümumi götürəndə gözəl tövlədir. Heyvan saxlanması üçün gözəl tövlədir. Kiçik detallar var ki, onları da gələcəkdə özü düzəldəcək. Samir, bura neçə baş üçün nəzərdə tutulub? Bura əslində 35 baş ana keçi üçün nəzərdə tutulub. Burada ancaq ana keçilər saxlanılacaq. 35 ana keçi üçün nəzərdə tutmuş o buranı. Hə. Ana keçinin yeridir, amma digər hissəsi də var. O birisi. Bəli, orada doğum otağı var bizdə, ayrı doğum otağımız da var. 11 metrənin 4 metrədir, harısa 44 kvadratdır. Digər otaqlarımız da var, hansı ki quzular anadan doğulduqdan sonra biz istəyirik, yəni süt sağımına görə istəyirik quzular ananın yanında müəyyən müddət qaldıqdan sonra onları ayıraq, başqa otağa keçirək, əllə əmizdirək, yəni soska ilə yəni əmizdirək və süt sağa bilək deyə, ona görə balalar burada qalan deyil. Burada ancaq ana keçilər qalacaq. Getdi keçi, hara gedir? Bu yeni gələn keçidir, sadəcə sürüyə uyğunlaşmayıb, ona görə təhlükə çəkilir. Sən də xoş gördüyü, sən də bildiyimiz qədər keçi saxlama təcrübəsinə maliksən. Harada saxlayırsan birinci keçi özün haqqında məlumat? Mən Nardaran Ləhəş bağlarında keçi təsərrüfatı ilə məşğulam. 2 ildir hal-hazırda məşğulam. İlk öncə Samir qardaşıma xeyir dua verirəm. Yəni Allah xeyrini versin. Məndə də demək olar ki, bir il ərzində, bir ildir ki, yaxşı təsərrüfat qurmuşam. İzqara polu ilə yemləndirmə demək olar ki, standartlara uyğun qurmuşam. Hələ ki, demək olar ki, 100% istədiyimə nail olmasam da çox şükür, bir 80-90%-nə çatmışam. 112 ilə bax bu Samirin tövləsi müqayisə eləyəndə nə üstünlüklər, nə əksikliklər görürsən? Özümünkü ilə müqayisə eləyəndə demək, məndə bayaq Şamxal qardaşımız qeyd elədi, məndə yəni tölviyə keçmədən yemləmə eləyirik. Hətta bir dənə də belə bir variant var ki, yəni yeməyi gecə qoy doldur qabaqlarını, səhərə qədər, yəni heç səhər baxmasın da olar. Belə bir yaxşı variantımız var bizim. Qalan elə eyni demək olar ki, doğum yerini ayrı eləmişəm Samir qardaşımız kimi. İzqarası da eyni bu qaydadadır. Demək olar ki, elə bir fərq yoxdur. Bir dənə yemləndirmədə fərq var. Pərvin də iştirak eləyir. Əzizləyəcək, siz Pərvini tanıyırsınız. Biz əvvəllər bizim televiziyanın ekranında görmüşsünüz. Yaşmada deməli keçi təsərrüfatı var Pərvinin. Pərvin Məmmədov. Pərvin, mənə biraz uzaqsan mikrofonu sənə göndərəcəm, amma sual verib göndərəcəm. Sənə sualım budur. Sənin tövləndə olmuş, o izləyicilərimiz görüb. Bu cür müasir tövlə sistemi xəstəliklərdən qorunması üçün keçi təsərrüfatlarında vacibdirmi? Sağlamlıq, baytarlıq baxımından nə faydası olacaq? Mən də istəyirəm bir Samir qardaşı xeyr dua verim, xeyr uğur olsun. İnşallah bərəkətdə olsun, keçilərin sayı daha da çox olsun, bol olsun. Demək, müasir tövlələr belə bizim dədə-babadan gördüyümüz tövlələrdən nisbətdə sağlamlığa daha beləlikdə yaxşıdır, xeyirlidir. Gördüyümüz kimi misal olaraq bir izqaranı götürək. İzqara, izqara olan fermalarda heyvanın dırnaqları təmiz qalır. Məmələrində mastit problemi demək olar ki, olmur. Çünki izqarada olunan keçin ifrazatı hamısı yerə tökülür və heyvanın altı demək olar ki, həmişə təmiz qalır. Heyvan da nə qədər təmiz qalsa, bir o qədər sağlamlığı üçün deməli, yaxşıdır. Və havalandırması ən önəmlisi, bildiyimiz kimi keçilərin ağciyərləri, yuxarı tənəffüs orqanları biraz zəif olur digər heyvanların nisbətdə. Və burada havalandırma da vacib şərtdir. Samir qardaş da havalandırmanı demək olar ki, mükəmməl eləyib. Heç bir demək olar ki, ayrı qoxu hiss olunmur. Və izqaranın da, yəni vurğuladığımız kimi özünün yəni üstün cəhətləri böyükdür.
Və yemlənməsi də normaldır. Və ya Şamxal Qaldıraş vurğuladığı kimi özü üçün əziyyət olacaq. Yəni yemləyən vaxtı, yəni yem yolu olsaydı. Məsələn məndə fermada yem yolu var. Deməli məndə tövlənin eni 6 metrə, uzunu 15 metrədir. Mən ortadan bölmüşəm, iki hissəyə ayırmışam tövləni və ortadan yem yolu qoymuşam. 1 metrə yem yoludur. Yerdə qalan, deməli 5 metrəni belə deyək də 2.5-2.5 bölmüşəm heyvanlar üçün. Rahat sərbəst oradan hərəkət edirəm, yemi aparıb gətirirəm. Keçilər bilirsiniz ki, çılğındır. Biraz da ac qalanda ümumiyyətlə çılğınlaşırlar. Əlində ot, tam vannada ot gətirirsən ya yem gətirirsən, onların arasından girib o yemi vermək çox çətindir. Amma yem yolu olanda çox rahat olur. Heyvan belə isə səni incitmir, əlindən vurub yemi dağıtmır. Burada amma biraz çətinlik olacaq. İnşallah ki, belə isə gələcəkdə yəqin ki, tövlənin dizaynında dəyişiklik eləməli olacaq. Çünki bu formada biraz əziyyət olacaq. Dəyişiklik olsa, yəni Samirin özü üçün də heyvanlar üçün də rahat olacaq. Bəslər, bu bölgəyə üçün, şimal bölgəsi üçün bu cinsi xarakteri hesab edirsən, hərəb cinsi bunlar izləyicilər görürlər. Ümumiyyətlə, belə deyək də, əslində vətənlə yaradılış olan yerinə baxsaq, işsiz ölkənin yaşayan bir heyvandır. Amma biz Türkiyədə, qonşu dövlət Türkiyənin şimalında bu heyvanlardan saxlandığını görmüşük. Ümumiyyətlə, adaptasiya deyilən bir şey vardır. Yəni, heyvanı gətirdin, birinci birdən-birə tam şimalı heyvanı cənubda gətirib saxlasan, birdən-birə açıb onu bıraxsan, orada problem yaranacaq. Amma adaptasiya olandan sonra, uyğunlaşandan sonra məncə heç bir sıxıntı olmayacaq. Əsas tövlənin qışda istiliyi, yayda sərinliyi deyək də, yəni o amillərə fikir verilsə heç bir sıxıntı yoxdur. Heç bir sıxıntı olmaz. Tərəflərdən biri də suvarma qablarıdır. Onu da bilirik. Deməli, keçib yeməyin təmizini yeyən kimi də suyun təmizini içir. Suda biraz bulanlıq falan olanda demək olar ki, onu içmir. Avtomatik su sistemi, yəni suyun həmişə təmiz qalmağı üçün çox önəmlidir. Samir də burada 2-3 yerdə qoyub, yəni avtomatik suvarma çox yaxşıdır. Çox yaxşıdır, əladır, yəni effektini görəcək inşallah. Samir, deməli avtomatik suvarma sistemi, Pərvin dedi ki, keçilər suya qarşı, təmiz suya qarşı çox tələbkardır. Kiri su içmirlər. Xeyr, istəmirik hətta içsinlər. Ona görə bizdə bak quraşdırmışıq yuxarıda və bütün otaqlar avtomatik su ilə təchiz olunur. Yuxarıda motor var, otaqlara su ötürür hamısına. Hər otaqda bir neçə su qabı var. Və yem qabı haqqında da kiçik bir şey demək istəyirəm. Bizdə keçilər tövlənin içində saxlanılmadığına görə, çöldə gəzinti otağı var bizdə orada. Qurmuşuq. Yemləmə vaxtı keçilər çölə çıxır. Ona görə bizə rahatdır bunu eləmək. Həm də yeri qənaət eləmək üçün verilmişik. Əgər burada eləmiş olsaydı daha az keçi saxlamaq üçün yer olacaq idi. Ona görə divara yapışdırmışıq ki, onu həm bizə rahatdır belə. Yəni özümüzə uyğun eləmişik də. Yəni mən bunu əslində qüsur kimi görmürəm. Keçilər çölə çıxdığına görə. Əgər bəli keçilər tövlənin içində qalsaydılar, onda çox çətindir. Yəni girmək olmur heyvanlarına, hətta zədələmək olur heyvanları. Boğaz və yemi tökən. Heyvan hər gün biraz gəzməlidir, hərəkətlər. 1-2 saat, 3 saat bizdə çöldə olur heyvanlar. O həmin vaxtı da biz yemlərin qoyuruq, ondan sonra keçilə tövləyə daxil edirik. Doğru. Əzizləyicilər, bizim sıramızda Bəxtiyar Məmmədov da var. Məndən sağda görürsüz Bəxtiyarı. Bəxtiyar da uzun illər həvəskar keçi saxlayandı. Siz onu bizim sosial şəbəkələrdə də görmüsüz. Bəxtiyar, sənin də bir xeyir dua Allah Samirə yeni tövləyə də bir öz fikrin bildir. Öncəliklə salamlayıram hamını. Samir qardaşımıza xeyir dua verirəm. Allah subhanahu taala bərəkətli eləsin təsərrüfatını. Yəni bu bizim görmək istədiyimiz ən gözəl fermadır. Yəni biz bir çoxlarına məlumdur artıq Azərbaycan Keçi Təsərrüfatçılar Birliyi formalaşmaqdadır. Cins Keçi Təsərrüfatçılar Birliyi. Yəni hamı biz 2 il artıq olar ki fəaliyyət göstərir. Hamımızın ən gözəl düşüncəmiz, ən gözəl amalımız o idi ki, yəni bax belə bir fermalar qurulsun. Yəni bugünkü gün bunu görəndə, yəni bizim işimizin bəhrəsi olaraq buna görüb ürəyimiz açıla bilər ancaq. Çünki artıq bizdə də yüksək səviyyəli, yüksək belə deyək, cins saxlamaq üçün fermalar qurulur. Yəni hər bir şey əla bir səviyyədə olur. Ən gözəli heyvanın rahatçılığı üçün burada
bütün konfor düzeldilmişdir. Heyvan istər yemək yedikdə, istər su içdikdə, istər uzandıqda, yəni ən əsaslı heyvanın uzanıb göyüş gətirmək üçün şərait olmalıdır. Yəni o şərait burada var. Artıq qarapolu deyirsən də. Bəli, heyvan keçib elə bir heyvandır ki, o çirkli yerdə inanın ki 4 gün də ayaq üstə qalar, ancaq uzanmaz. Ancaq bu da heyvanın belə deyək gələcəyi üçün, inkişafı üçün minus bir şeydir. Yəni, ən azından təmizlik və şərait olmalıdır ki, heyvan rahat otursun, yəni göyüş gətirsin və inkişaf etsin. Yəni, bax, bu baxımdan təbrik edirəm Samir qardaşımızı. Çox gözəl bir iş görübdür, gözəl bir ferma qurubdur. Yəni, içi dolu olsun, bərəkətli olsun arzuluyuram. Bu izqara döşəmə dediyimiz hardansa bir hissədən qalxır da, düzdə altı təmizlənir. Bunun ustası belə deyək Pərvindir. Yəni söz ustaya buraxaq. Usta buyur münasibət bildi. Çox sağ olun. Demək izqara polu bir neçə belə də nümunələri var. Taxtadan, rezindən olur. Bir də böyük qara mal üçün betondan olunur çəkisinə görə. Təmizlənmə şəraiti də belə deyək də fərqlidir. Yəni hər fermaya görə onu dəyişmək olar. Yəni standart deməzdim bir standart. Təbii ki, fabrik üsuluna olan izqaralar var. Onların standartları var. Amma belə kuslar üsuluna hazırlanan izqara döşəmələrdə belə bir standart yoxdur. Standart ancaq deməli iki reykanın arasındakı məsafə o standarta aiddir. Qalan hündürlük hissəsi təxminən 40-50 sm hündür olsa daha yaxşıdır. Həm havalanmaya görə, həm də gec dolmağına görə. Yəni, belə deyək də, bir var tövləni 2 aydan bir təmizləyəsən, alt hissəsini, bir var 4-5 aydan bir təmizləyəsən. Və qalxma hissəsi də ara kəsmələrinə görə hissə-hissə ola bilər. İndi bildiyim qarda burada Samir qardaş 1 metrədən 1 eləyib, səhv eləmirəmsə. Məsələn, məndə 3 metrənin 2 metriyədir. Bəxtiyar qardaşlar düzəltdik. O da təxmini 3-ün 2-yədir. Rahat talı quraşdırırıq. Bildiyimiz talı quraşdırırıq. Döşəmə qalxır, araba ilə, lapatka ilə doldurub, rahat təmizləyirik. Ondan sonra lazımi dezinfeksiya işlərini görürük. Sonra yenə izqaranı buraxırıq yerinə, tərtəmiz. Yəni, belə rahat yəni, təmizləmə variantı var. İzqaranın özü nədir? İzqaranın özü, belə deyək də, biz də bunu, yəni şəxsən mən Türkiyə YouTube kanallarından baxıb görmüşdüm. Sonra bir müəyyən araşdırmada o dediyim o standartları tapdıq. İzqara reykaların və yaxud da rezindən olan rezinin ara kəsmələrlə olur. Heyvan onun üzərində sərbəst ifrazatını eləyir. Bu həmin ifrazat görünən bu aralardan tökülür yerə. Düşür aşağı və orada yığılır qalır. Və bu da ən önəmlisi bir fermerin əziyyətini, işçiliyini azaldır. İki, heyvanın sağlamlığını təmin eləyir. Yəni birinci baytara az müraciət eləməkdən ötürü hökmən tövlənin şəraitidir ki, birinci onlar yüksək səviyyədə olmalıdır. Maksimum dərəcədə yəni çalışıb standartlara uyğun eləmək lazımdır. Məsələn, ola bilər kimisə tövləsinin hündürlüyü vaxtında tutam, imkan olmayıb, hündür eləyə bilməyib filan. Amma havalandırma, biraz pəncərənin sayını çox qoymaqla və yaxud da ventilyasiya sistemini yaratmaqla havalandırmanı gözəlləşdirə bilər. Deyəm ki, hündürlük nə qədər? Bu yəqin 2.50 falan ancaq olar. Bu hündürlük arzı 2, buradan qalan 2.70-dir. 2.70. Əslində müasir hündürlüyü yerdən hələ yerlər var, 40-da yerlər var, 60-a qədər yəni. Burada salmaq üçün hələ yerlər var ki, 60-a qədər qaldırmışıq. Əslində müasir fermalarda 4 metrə, 5 metrə hündürlüyündə olur. Yəni onlarda havalandırmaq falan daha rahat olur. Məsələn, dam örtüyünü onlar maksimum günəş şüası daha heyvan daha çox almaq üçün şəffaf dam örtüyündən istifadə edirlər və yaxud da ki, pəncərələr daha böyük olur və yaxud açıq olur ki, günəş işığı rahat daxil olsun tövlənin içində. Heyvan bilir ki, günəş şüası da D vitaminində. Yəni, heyvan rahat günəş işığını qəbul eləsin. Amma maksimum dərəcədə, yəni, Samir qardaşla yararlanıb müasirləşdirməyə cəhd görsədik. Dostlar, söhbətimizin bu yerində biz fasilə veririk və ikinci verilişdə də hələb cinsinin ferma xüsusiyyətləri haqqında sizə sabah növbəti verilişimizdə daha ətraflı danışacağıq. Bu cür fermanın qurulması neçəyə başa gəlir, nə qədər investisiya qoyulur, hələb cinsinin xüsusiyyətləri haqqında ikinci verilişimizdə izləyin.
Thank you.